Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən uzunluğu 42 kilometr olan Xanməmmədli, Qaçaqkənd, Qırmızıkənd, Xolqarabucaq, Xəzər Avtomobil Yolu 4-cü texniki dərəcəyə uyğun təkmilləşdirilir. Yolun eni 10 metrə qədər genişləndirilir. Bura 6 metr hərəkət hissə və 2 metr çiyinlər daxildir. Bu yollar əvvəllər çox bərbad vəziyyətdir. Mən 68 yaşın içindeyim. Bu yolun əvvəllərini də görmüşəm, kəndin əvvəllərini də görmüşəm. Sağ olsun hörmətli prezidentimiz bizi için belə bir şərait yaradı. 4 ayın içində bu yol çəkilib bizi için. Allah razı olsun, Allah kömək olsun. Çox gözəl, çox yaxşıdır. Qabaqlar məsələn xeyirə şərə gedib gəlmək olmurdu. Məktəb uşaqları məktəbə çətinlik çəkirdi. Bu yolların üstündə gölməsələr durardı, sular, palçıqlar. Məktəbə, adi məktəbə, dövlət idarəsinə, kənd sovetinə, zadına gedəndə insanlar əziyyət çəkirdi. İndi şükür Allaha gözəl şərait yaradılıb. Çox sağ olun bu xidmət burada nə qədər əziyyət çəkənlər və dövlət başçısına öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Yolun torpaq əsaslı ərazisində deformasiyaya uğramış hissələri və yararsız örtü qazılaraq çıxarılır. Yolun normativ eninin alınması üçün genişləndirmə və kipləşdirmə işləri görülür. Yolun yararsız asfalt beton örtüyüdən ibarət olan hissəsində isə hazırda yararsız örtüyün sökülməsi işləri aparılır. Həmçinin yol boyu suların ötürülməsi məqsədilə zəruri yerlərdə su ötürücü borular, boru başlıqları və istinad divarları inşa olunur. Çərçivəsində yollar boyu yeni torpaq yatağının və yol əsasının inşası işləri icra olunur. Yol əsası hazır olan hissələrə lazımi qalınlıqda yeni asfalt beton örtüyünün döşənməsi işləri də yerinə yetirilir. Layihənin Qaçaqkənd, Qırmızıkənd və Xolqarabucaq hissələrində mövcud körpülərin təmiri də nəzərdə tutulub. Yenidən qurma işləri inşaat normu və qaydalarına əsasən agentliyin rəhbərliyi nəzarəti altında icra olunur. İşlərin təyin olunmuş vaxtda yekunlaşdırılması üçün əraziyə lazım sayda qüvvə cəlb olunub. Aparılan təmir tikinti işləri vətəndaşların hərəkətinin təhlükəsizliyinə zəmin yaratmaqla yanaşı yol boyu rahat gediş-gəlişi təmin edəcək, yük və sənişin daşımasını asanlaşdıracaq. Qeyd edək ki, layihənin sonuncu mərhələsində hərəkətin normal təşkili üçün yol nişanlarının, kilometr göstəricilərinin quraşdırılması, yol cizgi və yol göstərici xətlərinin çəkilməsi işləri aparılacaq.